Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Aprelin 2-sində Hərbi Hava Qüvvələrinin hərbi qulluqçuları aprel döyüşlərinin 5-ci il dönümü ilə bağlı şəhidlərimizin məzarını ziyarət edib və üzərinə əkril qoyub, gül dəstələri düzüblər. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilib ki, mərasimdə 2016-cı ilin aprel döyüşlərində erməni işğalçılarının cəbhədə törətdiyi təxribatlara Azərbaycan ordusunun verdiyi layiqli cavabdan İgid Azərbaycan əsgərinin döyüşlərdə göstərdiyi şücaətdən bir sıra vacib yüksəkliklərin və yaşayış məntəqəsinin azad edilməsindən qazanılan tarixi qələbədən danışılıb. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.